Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2.5 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 6 qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Qoşadaş inşa olunubdur. Sənədi, kupçadı, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Abşeron rayonu Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Yolu da asfaltdır. Qarşısında eyvanı da var. Yerləşdiyi yer hündür yerdir. Daxil olaq evə. Burada belə bir eyvanı. Dəhliz, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3-10'dur. Girişdə sol tərəfdə qonaq otağı yerləşir, 4'ün 6'ya inşa olunubdur. Bir otaq, ikinci yataq otağı, sağda 3-cü otaq, hamam və sanitar qoşuq ikisi birlikdə. Və girişdə sağda isə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Sənəd qeyd etdiyim kimi kupçadır. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. 2.5 torpaq sahəsində inşa olunub. Qiymət 103 min manat. Qiyməti yenidən qeyd edim, 103 min manat real alıcıya indirim olacaqdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər yollar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.